All right. Thank you. ABŞ prezidenti Joe Biden Ukraynaya 13,6 milyard dollar həcmində yardımı nəzərdə tutan qanun layihəsini imzalayıb. Bu barədə Joe Biden öz Twitter hesabında yazıb. Mən Ukraynaya tarixi 13,6 milyard dollar həcmində yardımı göstərən sənədi imzaladım, deyə Biden qeyd edib. O həmçinin, biz cəsur Ukrayna xalqına öz ölkəsini müdafiə etmək üçün dəstəyi daha da artırmaq üçün təcili hərəkətə keçdik, sözlərini əlavə edib. Qeyd edək ki, bundan əvvəl ABŞ Kongresinin Nümayəndələr Palatasında 13,6 milyard dollar məbləğində yardım edilməsi dəstəklənib. Bu məbləğin 6,5 milyard dolları Pentagona Ukraynaya hərbi yardım üçün ayrılacaq. Qalan vəsaitlər digər sahələrə Ukraynaya humanitar və iqtisadi yardıma yönəldiləcək.